Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bugün 44 günlük vətən müharibəsinin ilkin başlanğıcı 27 sentyabr anım günü. Həm də bugün Göyçayımızın ilk şəhidi Zamiq Əhmədovun şəhid olduğu gündür. Çingizoğlu Əhmədovun. Allah rəhmət eləsin. Bura onun evi, ailəsi, ocağı. Sönən ocağı, amma onun ailəsi və iki oğlu əmanət olaraq bizə qalıb. Allah rəhmət etsin. Bugün Hər zaman yanınızdayıq, imkan daxilində bacardığımız şagirdlərimizə öyrədirik, şəhidlərimizə hörməti, hətta saxlamağı unutmasınlar, unutdurmuruq həmişə. Sizlərin də mənəvi olaraq yanınızdayıq, maddi olaraq da lazım olarsa da yanınızdayıq. Bir ömür lazımdır şəhidlərimizi anmaq, hatırlamaq, araşdırmaq, yəni az deyil. 2973 şəhid plus da nə qədər yaralı qəlb, nə qədər ürək. Bu yəqin məzunluqdur. Bu da kimdir? Rayonumuzun fəxirləri 44 günlük vətən müharibəsinin ilk şəhidi Zamiq Əhmədov. Biraz səliqəsiz elədim, üzürsa. Bu da məktəb vaxtı. Burada da bu uşaqdır, deyəsən. Bu özüm də diqqətlə baxıb, heç özüm. Hə, odur. Ağdamın azad olunması. Vətən uğrunda. Ha. Harada Seydmanda iştirak edir? Yox, o balacamında, oğlum, balacamında. Bir yaxşı bir Allah rəhmət eləsin, Allah səbrimizi versin, xeyri ömür versin iki balanı böyütməyə, yarım qalmış arzularınızı davam eləməyə. Bu da uşaq medallardır yəqinə. Birinci, ikinci yerlər. Ruhu şad olsun.